Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev avqustun 21-də Qobu yarım stansiyasının tikintisi ilə tanış olub. Hasil olunan elektrik enerjisinin enerji sistemi ötürülməsi, Bakının və Abşeron yarımadasının elektrik enerjisi təchizatında Abşeron yarım stansiyasından asılılığın aradan qaldırılması, istehlakçıların fasiləsiz və dayanıqlı elektrik enerjisi təchizatının təmin edilməsi, Respublika ərazisində 330 kilovoltluq dairəvi elektrik təchizat sxeminin yaradılması üçün bu yarım stansiya müstəsna rola malikdir. Yarım stansiya ilə tanışlıqdan sonra Prezident İlham Əliyev 385 megavat gücündə Qobu elektrik stansiyasının təməlini qoyub. Qeyd edək ki, bu stansiyanın tikintisi yaxın illərdə Respublikada fəaliyyətə başlayacaq, bir sıra qeyri-neft sənayesi obyektlərinin, o cümlədən Ələt qəsəbəsinin yaxınlığında yaradılacaq Azad İqtisadi Zonanın etibarlı elektrik enerjisi ilə təchizatında mühüm rol oynayacaq. Qobu layihəsinə dünyanın məşhur şirkətləri yüksək rəy verməklə yanaşı, onun tikintisində yaxından iştirak edirlər. Bu layihənin icrası digər sosial məsələdə də əhəmiyyəti ilə seçilir. Belə ki, Qobu elektrik stansiyası və Qobu yarım stansiyasının işə salınması məşğulluğun artırılmasına töhfə olacaq. Burada 120-dən artıq yeni iş yeri yaradılacaq. Sonra Prezident İlham Əliyev energetiklərlə görüşüb.